Bakıda yol patrol xidmətinin əməkdaşı qəzaya düşüb. Hadisə Neftçilər prospektində Hərbi Qənimətlər Parkı yaxınlığında qeydə alınıb. Minik avtomobili qəfil motosikletlə hərəkət edən yol patrol xidmətinin əməkdaşının qarşısına çıxıb. Bu an yol patrol xidmətinin motosikleti həmin avtomobilə çırpılıb. Motosikletin sayrışan ışığının yanmasından ehtimal olunur ki, o, qayda pozan sürücünü saxlamağa gedirmiş.